Xarkov vilayətinin işğaldan azad edilən Balakliya şəhərində Ukrayna xüsusi əməliyyat qüvvələrinin işğalçılarla küçə döyüşlərinin görüntüləri yayılıb. Şəhərdə aparılan təmizləmə əməliyyatı nəticəsində düşmənin zirehli döyüş maşınları və onlarla hərbiçisi məhv edilib. Qeyd edək ki, Xarkov vilayətində Ukrayna ordusunun həyata keçirdiyi əks hücum nəticəsində 20-dən artıq yaşayış məntəqəsi işğaldan azad edilib. Машина убила. Давай, на вход, пацаны. На вход?